Ağlı qaralı fikirləri ilə bir neçə il öncə də buraxdığı məşhurluğuna güvənənlər də var, hazırda dayanmadan çalışıb ulduzluğunu qoruyanlar da. İşlənməyən dəmir kimi paslanmamaq üçün daim hərəkətdə olun. Yay mövsümündə ümumiyyətlə istirahət etmədiyini söyləyən müğənni Ramal İsrafilov daşı daş üstə qoyub işçi arı kimi bir işləyib ki, gəl görəsən. Tətil etmədim mən. Albom hazırlayıram Allahın izni ilə. Bu albom da çoxlu mahnı olacaq, amma sayını dəqiq bilmirəm. Hamısı da təzə. İçində də xalq şairlərinin sözləri olacaq, tanınmış şairlərin sözləri olacaq, çox hörmətli insanların sözləri olacaq və böyük bir tədbir keçirəcəm. Biz uçaq, səninlə qovuşaq, tək amalımsa Ümidim, xəyalım, sənədir gümanım, gəl, gəl, gəl Murad Arif müsahibələrinin birində sandığını bağlayıb yazdığı mahnıları ancaq özü oxuyacağını desə də, Ramal hələ ki, belə bir fikirdə olmadığını söylədi. Özüm, öz mahnılarıma sahib ola bilirəm və bilirəm kimlər necə oxuya bilər. Ona görə də Bu fikir məndə yoxdur. Özüm də oxuyuram, başqalarına da təklif edirəm, başqaları da istəyir mahnını. Arasında yaxşı bir söhbəti yoxdur, deyirlər ki, ən yaxşı mahnılarını öz oxuyur. And olsun Allaha ki, mən hazırlayıram ki, bu mahnı 4-3 milyon izləyici topluyor. Göylər kimi sirliyəm mən, Ramal, bəs yazdığın mahnıları müğənnilərin qara qaşına, qara gözünə baxıb verirsən, yoxsa cibinin qalınlığına? Çalışdığım müğənnilər var, yetərincə populyardırlar. Onlarla bəli, onlar artıq məndən mahnını istəyəndə aramızda o söhbətlər olmur. Mən biznesmen olsaydım, oturardım hamısını dəvət edərdim ki, kimi sevirəm, hansı müğənnini istəyirəm. Hədiyə verir. Amma mən biznesmen deyiləm, mən musiqiçiyəm və o sənətçilərin yazdığı mahnı o sənətçilərə toy gətirir, popülarlıq gətirir, o qazandığı puldan da gətirir, mənə verir. Mən də onlardan qazandığım pula gedirəm, aranjman elətdirirəm, giyinirəm. Elə sənətçilərimiz var ki, yəni özüm hədiyə etmişəm mahnıları. Təbii, yaşı ilə, sənəti ilə bağlı olub bu. İndi əlimdə elə mahnılar da var ki, onun yiyələri var. Məsəl üçün, 2-3 gün bundan əvvəl Sevda Yahyayeva artıq bir mahnı da istədi məndən. İndi çalışacağım, onu yazım. Elə mahnı olsun ki, yaxşı pul oxuya bilim də Sevdaya. Müğənni önünə çıxana mahnı ötürmədiyini, bəstələrdə ancaq qarşısındakı adamı dinlədikdən və yoxladıqdan sonra verdiyini dilə gətirdi. Mən mahnını yazıb oxuduranda üzərindədir anlam. Sənətkar da olsa, çox hörmət bəslədiyimiz sənətkarlarımız da olsa, mahnını mən necə yazıramsa, dəvət edirəm studiyaya, həmin sənətçi mənlə razılaşır. Ona görə orada pis ola bilməz. Birinci müğənni ilə mən bir canlı-canlı söhbətlərimiz olur bizim. Onun tembrına qulaq asıram, o nəyə yaxşı oxuya bilər. Hər zaman konsert anonsu versə də, alınmayan konsertlərinin təəssüfünü çəkən müğənni bunun üçün heç vaxt küsmədiyini, əksinə, daha çox işlədiyini söylədi. Bu il konsert verəcəm, bu il konsert verəcəm və konsertlər alınmayıb, heç vaxt da küsməmişəm, nə də ki, o işimi dayandırmamışam. Hər il nələrsə dəyişilib. Mən 20 mahnı seçmişdimsə, hər ildə mən təzə mahnılarım çıxır. Onda gərək mən... Yaxşı mənada bir 4-5 saatlik konsert verəm ki, bütün mahnılarımı orada toplaya biləm. Mən səni bu qədər sevməməliydim, göylərdə qız qaldı yerlərdə inan. Sənətçi olaraq, bəstəkar olaraq bu xalq məni qaldırıb, dəyər verib. Mən də inanın çox çalışıram, biraz həqiqətən təmbələm, bunu etiraf edirəm. Təmbəl... O qədər mənə tənbəl deyiblər ki, mən də... Amma
mahnı yazıram. Bax, 3 dənə mahnım o bir studiyadadır. 4 dənə mahnı o sənətçidədir. Bax belə, biz də sonda Ramala həsrətində olduğu konsertinin reallaşmasını arzu edirik.